Salam əziz dostlar, xoş gördük hər birinizi. Davam edirik test toplusundan. Videoları bəyənib paylaşmağı, kanala abone olmağı unutmayın. Kəsirlərin müqayisəsi adi onluqdan 3-cü bölmədədir. Bundan əvvəlki bölməni videoları girib kanalda playlistdən baxa bilərsiniz. Yəni orada test toplusu, riyaziyyat, dim playlistinə girib oradan baxa bilərsiniz. Bütün videolar əvvəlkilər var hamısı. Birinci sual. Deyir ki, kəsirləri müqayisə edin. A bərabər 9-da 4-dür. B bərabər, o da dövrdə olduğu üçün, o da 9-da 4. C bərabər 10-da 6. Burada məlum məsələdir ki, C B-dən böyükdür. Çünki C dövrdə 6-dır. 6-6 gedir. C B-dən böyüksə, A-la da B-nin bərabər olduğunu onsuz da görürəm də. A-la da B bərabərdir. Kiçikdirlər C-dən. O zaman birinci sualda cevab olacaq A bəndi. İkinci sualda bunun eynisidir. Üçüncü suala baxıram. A bərabərdir. 2 tam dövrdə 41-dir. B bərabər 2 tam 41. Bunlar yeri bir müqayisə eləməyimi soruşur. Bu 2 tam dövrdə 41-sə bunun sonunda heç nə yoxsa sıfırlar gedə bilər. Burada dövrdə 41 olduğu üçün 41-41. Görürük hansı böyükdür. Təbii ki görürük ki A B-dən böyükdür. Üçüncü sualda olacaq B bəndi. Keçirik. 4 eynisidir. 5-ci suala. 10'da 7. Məsələn, B ilə C-ni müqayisə eləmək istəyirəm. B ilə C-də C 30, B 34-də 3 qalsın. C bərabərdir 34-də 2 yavranda olacaq 6. Buradan görürəm ki, ehtiyac yox idi bunu yazmağa. Nə görürəm buradan? İkisinin də sürəti eyni olduğu üçün məxrəci kiçik olan 17, C böyükdür B-dən. Artma sırası ilə. Deməli, B-dən sonra gələcək C. Artı-artı gedir də. İndi A-nı müqayisə edək. A-nı məsələn müqayisə eləmək istəyirəm. Tutaq ki, deyirəm elə C-nə müqayisə eləmək istəyirəm. Bunları ortaq məxrəc olsun, lap 170. Bunun rahat yolu necədir? Mən yazaram 10-da 7, 17-də 3 deyil. Bunu çarpaz vuranda 119 edir. Bunu çarpaz vuranda isə 30 edir. Məlum məsələdir ki, 10-da 7 daha böyük olacaq. Deməli, 10-da 7 hamısından böyük olacaq. Olacaq B, C, A. 5-ci sualda cavabımız olacaq C bəndi. 6-cı sual eynisidir. Kəsirlərdən ən kiçiyini göstərin deyir. Deməli, burada hamısının ortaq məxrəc 8 yaza bilərəm. Bu 8-də 4 olar. 8-də 2 olar, 8-də 6. Ən kiçik oldu 8-də 2. Yəni nə idi? 4-də 1. Kəsirlərdən ən böyüyünü göstər. Yenə hamısını ortaq məxrəc edəsən, olacaq 8-də 6 olan ən böyük 4-də 3. Ədədlərdən ən böyüyünü hansıdır? Şey yazaq, ən böyüyü deyir. Bu 0 tam vergüdən sonra 8, 8, 7 bu kiçikdir, kiçikdir, kiçikdir. İndi burada vergüdən sonra 2-də 8-dir. Sonra ikinci rəqəm. Burada 2-dir, burada 0-dır. Deməli, böyük olan 0 tam 82 olacaq. D bəndi. 10-cu sual eynisidir. 11-ə baxaq. 346 tam 5 ulduz 24 kiçikdir. 346 tam 5224. Deyir ki, ulduzun əvəzində hansı rəqəm olmalıdır? Ulduzun, burada hamısı 346 eynidir, 346 eynidir, 24 eynidir, 24 eynidir. Burada 5 eynidir, 5 eynidir. Burada çıxışı ulduz, kiçikdir bizə lazımdır, 2 olsun. 2-dən kiçik, 1 ilə 0 ola bilər. O zaman 0 və ya 1, belə çıxışı 11-in sualda olacaq, Y bəndi. 12-də bunun eynisidir, 13. 13-cü sual. Neyini yerəm? Bax, buradan 100 yazsam, bir dənə 0 yazaram. Görəcəm ki, burada 110-dur, burada 101-dir. Deməli, A, B-dən böyükdür. Bir dənə 0 yazsam, baxıram ki, burada bir dənə 0 yazdım. B də C-dən böyükdür. A böyükdür B-dən, B də böyükdür C-dən. Yəni, 13-cü sualda olacaq A bəndi. 14-cü sualda. Diqqət edin, qulaq as. Bu 100-də
56, 4-ə ixtisar etsə 25-də 14. A ilə B bərabərdir. Bunu ixtisar eləyəndə yadda saxlayın ki, məsələn 101-ə ixtisar eləsən, görəsən ki, burada bir dilim qalacaq. Həssə qayda kimi yadda saxlayın. Məsələn 14, 14, 14 lap son sayda getsin. Yenə aşağı 25, 25, 25 eyni sayda. Bir dilimi saxlayın. İxtisardan sonra bir dilim qalacaq. Yəni 25-də 14. Baxıram hamısı 25-də 14 oldu. O zaman 3-ü də bərabərdirsə cavab olacaq C bəndi. 15 eynisidir. 16. Ədədlərdən hansı şərti ödəyərdik? Hamısının məxrəci 6-dır. Hamısına orta məxrəc kimi 30 eləyə bilərəm də yəni. Bunu yazaram 30-da 6-ya vurduğum üçün 24. Kiçikdir x, kiçikdir 30-da 26. Bizə lazımdır 30-da nə olsun? 25. Bunu vursam, elə bir ki, 30 eləmək üçün 5-ə vursam, bu olacaq 30-da 25. Deməli, cavab olacaq B bəndi. Növbəti suala keçirəm. 17-də bunun eynisidir. 18. Ədədlərin müqayisə edin. Bax, sizə rahat bir qayda deyim. Bunların arasında 5 ilə 5 fərq var. Məsələn, məxrəclə sürət arasında A ilə C-də 5 var. Yada saxlayın ki, düzgün kəsirlərdə məxrəclə sürət arasında fərq eyni olanda 5-5-dir ikisində də. Böyük ədədlər böyük olur. Məsələn, 11-dən 6 daha böyükdə, 8-dən 3-dən. Deməli, A kiçikdir C-dən. İndi, bəs məsələn, məlim, neyniyərsən bu A, B ilə C-ni? Bunu ortaq məxrəclə edib, çarpaz da vura bilərəm. Bu 44, bu da olacaq 42. Görürüm ki, hansı böyük görünür? B daha böyük görünür. 19 eynisidir. 20-ci sual. A, B, C müsbət ədədləri üçün A, B, C böyükdürsə tərsinə çevirəndə işarələr dəyişəcək. Məlim, niyə? Gəl, məsələn, qoyaq. Bura 5 qoyaq, bura 4, 3 qoyaq. Bu olacaq 5-də 1, 4-də 1, 3-də 1. Hansı böyükdür? 3-də 1 bu formada. Yəni, A-da 1, kiçikdir B-də 1-dən, kiçikdir C-də 1-dən. Yəni, 20-ci sualda olacaq Y bəndi. 21-ci sualda eynisidir. 22. Hamısını 16 eləyə bilərəm. Ortaq məxrəc. Birincisi olacaq 16-da 22-ci sualdan söhbət gedir. 16-da 8, 16-da 10, 16-da 12, 16-da 4, 16-da 11. Ən kiçiyi hansıdır? 16-da 4, yəni 4-də 1 olan. Bəs ən böyük hansıdır? 16-da 12. Yəni, ortadakı 4-də 3 olan. Bunların hasili eləyir 16-da 3 deyil. Bunun hasilinin 16 misli. Cavab neçə olacaq? 3. C bəndi. 23 eynisidir. Baxacaq 24-də. Müqayisə edin. Bax, hamısının arasında fərq nədir? Yox, şərtdə deyir ki, A-nın 4-də 3-ü, B-nin 6-da 5-i, C-nin 2-də 1-i bərabər olduğuna görə. A-nın 4-də 3-ü, B-nin 6-da 5-inə və C-nin 2-də 1-inə bərabər olduğuna görə. Görün, mən burada neyəcəm. Bunun hamısını 3, 5, 1 deyil, yəni hamısının bərabərdə bir 15 yazacağım. Deyəcəm, niyə olmuş? Yuxarıya bölünəm. Məlim, niyə yuxarıya, aşağıya yox? Çünki A bərabərdir 15 vuraq, 3-də 4 olsa, buradan olacaq 20. B bərabərdir, elə bil ki, B bərabərdir 6-da 5 tərsinə vurursan da, 5-də 6, 3, 18. C bərabərdir 15 vuraq, 1-də 2 eləyəcək 30. Görürəm, ən böyük oldu C, sonra A, sonra B. Belə bir şey olacaq. C böyükdür A-dan, böyükdür B-dən, D bəndi. Məsələn, 25. 25-də deyir ki, A-nın 6-da 5-inin B-nin 4-də 3-ünə, A-nın 6-da 5-inin B-nin 4-də 3-ünə, 2-də 1-nin, yəni A-nın 2-də 1-nin, C-nin 4-də 3-ünə bərabər olduğunu bilərək ABC ədədlərini müqayisə edin, deyir bizə. İndi yenə, məsələn, burada görün, nə edəcəm indi. B
Bunu ben size böyle bir şey diyeyim. Mesela bunun hamısı ikisinin de məxrəcində nə var? Bunun ikisinin de məxrəcində 6 ilə 4'dür. Bunların ikisini de 12'ye vursam, her tarafı 12'ye vursam, vura bilərəm de, yani səlahiyyətim var ki, her tarafı eyni bir müsbət ədədə vururam. O zaman ixtisar gedəcək 3, burada ixtisar gedəcək 2 olacaq belə 10A bərabərdir 9B. Burada isə hər tərəfi nəyə vura bilərəm? Hər tərəfi məsələn mən vursam 4-ə. Burada olacaq belə 2A bərabərdir 3C-yə. Buradan məsələn mən nə deyə bilərəm? A-ya 9 desəm B-miz nə olacaq? 10 ödəyən ədəd. A 9 olanda 2 9-un 18 C olacaq 6. Deməli C 6 olanda B 10 oldu, A 9 oldu. Mənə nə deyir burada? Müqayisə edin. Ən böyük oldu hansı? B, sonra A, sonra C. B bəndi. 26. İndi 2-də 1 çıxar 3-də 1-in kvadratı. 2-də 1-dən 3-də 1 çıxan deyirik orta məxrəc 6-da 1. 26. A bərabərdir 6-da 1-in kvadratı eləyəcək 36-da 1. B bərabər 2-də 1-in kvadratı 4-də 1 çıxaq 9-da 1 36-da 5 eləyəcək. 2-də 1 plus 3-də 1 6-da 5 eləyir. C bərabərdir kvadrat olduğu üçün 36-da 25. Ən böyük təbii ki görürük C-dir, sonra B-dir, sonra A-dır. Mənə deyir artan sıra oldu A B C. B bəndi. 27. A'nın neçə natural qiyməti? Məxrəzlər 45-i. Buraya yazıram 45-də 9. Kiçikdir 45-də A. Kiçikdir ortaq məxrəz 45 demək üçün 5-ə vuracağam. Yuxarıda oldu 20. 9, A. Bax, hamısının məxrəzi 45-də 20 ilə 9 arasında. 10, 11, nöqtə, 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 19. 19 çıxar 10 plus 1 say tapmaq üçün bir-bir saymalısınız. Axırıncıdan birincini çıxıb üstünə bir gəlirsən. Silsilə davam olur. Silsilə mövzusunda daha ətraflı izah eləyəcəm. Olacaq 10 dənə. ...28 ilə 29 eynidir. Müqayisə eləyəcəyik. Hə, indi gəldik buraya. Qayda demişdim. Bax, bayaqdır ki, düzgün şəxsədə sürətlə məxrəz arasında fərqə bax. Hamısında neçədir? 11, 11, 11, 11. Dedik ki... Böyüklər böyük olacaq. Ən böyük hansıdır burada? 20 ilə 9. Deməli B ən böyükdür. Sonra gəlir 15 ilə 4 A-dan. Sonra gəlir 13 ilə 2 D-dən. O da C-dən. C, D, A, B. Olacaq birinci yığın C bəndi. Keçək ikinciyə. İkincidə baxıram hamısında nədir? 4-dür fərq. Ən böyük 13 ilə 9 D bəndidir. Sonra gəlir 9 ilə 5 B bəndi. Sonra gəlir 7 ilə 3 A bəndi. Sonra C. C, A, B, D. D bəndi. Üçüncü sualda isə hamısında bax, amma düzgün olmayan kəsirdi. Ha, burada tərsinə böyüklər kiçik olur. Ən böyük 13-18-də amma ən kiçik olacaq. Düzgün olmayan da tərsinə olur. Yəni, qayda kimi yadda saxırsan. Düzgün kəsirlərdə sürətlə məxrəc arasında fərq eyni olanda böyük rəqəm, böyük ədədlər böyük olur. Düzgün olmayan da böyük ədədlər olan kiçik olacaq. D kiçik oldu C-dən. Sonra A-dan ən böyük olacaq B. Çünki ən kiçik ədədlər orada iştirak edib. D, C, A, B. A bəndi. Vəssalam. Deməli, müəllimlər, əziz dostlar, üçüncü bölmə qutardı sualları. Mən normalda kəsib dördüncü bölməni izah eləməkdənsə, elə buradan davamı gedək. Çünki çox qısa vaxtda izah elədik bunu. Keçirəm dördüncü bölməyə. Birinci sualdan başlayaq. Ədədin hissəsi və hissəsinə görə ədədin tapılması. 3 sutkanın hansı hissəsi? Deyir 3 saat sutkanın. 3 saat sutkan neçə saatdir? 24. İxtisar gedir olur 8-də 1. Hissə deyəndə həmişə birinci dediyi ədədi ikinciyə böləsən. Məsələn 5 saat sutkanın. Həmişə birinci dediyimizi ikinci dediyimizə böləcəyik. 8-də 1 olacaq A bəndi. Üçüncü sual. 2 eynidir çünki. 72 ədədinin 8-də 5 hissəsi. Hissə demək vurmaqdır. Hər zaman mı? Hər zaman. 0 tam 10-da 7 dədirsə, kəsir dədirsə, hissə deyirsə vurarsan. 45. Y bəndi. Məsələn, hamısı eynidir. 48 ədədinin deyir 8-də 7-si 6 olacaq 42. C bəndi. Keçdik 7-ci suala.
Sinifdəki 32 şagirddən 4-də 3 hissəsi riyaziyyat dərnəyinə gedir. Riyaziyyat dərnəyinə gedənləri soruşur. 32-nin deyir 4-də 3 hissəsi. Bunu tapıram 8 eləyəcək 24-ü riyaziyyat dərnəyinə gedəcək. D bəndi. Səkkiz eynisidir. 9. Ədədin 3-də 1 hissəsinin üzərinə, ədəd x-dir, bilmirəm də, 3-də 1 hissəsinin üzərinə 2 əlavə etdikdə ədədin özü alınır, x. X-dan 3-də 1-in çıxanda olur 3-də 2 x bərabər 2-yə, x bərabər 2 vuraq 2-də 3 olacaq 3. B bəndi. 10 eynisidir, 11. Turist atla yolun 7-də 4 hissəsini getdikdən sonra qalan 15 kilometr yolu piyada getdi. 7-də 4-ün gedəndən sonra deyib qalan 15 kilometr. Deməli 7-də 4-ün gedibsə qalıb 7-də 3-ü. Özü də deyib 15 kilometrdir. 7-də 3 15-dir. Deməli buradan olacaq x bərabər 15 vuraq 3-də 7 5 eləyəcək 35. C bəndi. 12 eynisidir. 13. Oğlunun 10 yaşı var. Və onun yaşı, oğlun yaşı, yəni 10, atasının yaşının 7-də 2 hissəsidir. Ata bərabərdir. 10 vura 2-də 7. 5 olacaq 35. Yazdıq. İndi. Onu ki yazdıq. 35 oldu. Y bəndi. 14 eynisidir. 15. Piyada yolun 12-də 7 hissəsini getmişdir. Mənzilinə çatmağa 35 kilometr yol qalıb. 12-də 7-sini gedibsə qalıb yolun 12-də 5 hissəsi. 35 kilometr deyil yol qalıb. X bərabərdir. 35 vuraq 5-də 12. Cavab eləyəcək 84. C bəndi. Yəni 15-in sual cavab oldu C. Çox bəsit bir sualdır. 16. Azərin bir qutu rəngici qələmi var. O qələmlərinin 3-də 1 hissəsini İlqara, İlqara verdi 3-də 1 hissəsini. Deyir, qalanının Arifə qaldı 3-də 1 veribsə qalıb nə qədəri? 3-də 2 hissəsi. Qalanının 4-də 1 hissəsini Arifə verdi. Çantasında 24 qələm qaldı. Bunun ən rahat yolunu deyirəm sizə. Bax, necədir? Bu adam tutaq ki, məlim, mən bunları toplayaram, sonra ümumidən çıxaram, rahat su deyəm. İlqara 3-də 1-in verəndən sonra nə qədər qalıb? 3-də 2-si. Çünki deyib, İlqara qalanının 4-də 1-ini Arifə verib. Arifə 4-də 1-in verəndən sonra özünə nə qədər qalacaq? 4-də 3-ü. Deyir, 24 qələmi qalıb. İkisinin də qalanının qalanını yazdım və salam. Yəni, İlqara verəndən sonra qaldı 3-də 2. 3-də 2-nin 4-də 1-in verəndən sonra 3-də 2-nin 4-də 3-ü də özünə qalacaq da. Bu ixtisar gedir 2, x bərabərdir 24 vuraq 2, cavab olacaq 48. B bəndi. 17 buna bənzər sualdır, görün necə qısa həllidir. Deyir, Araz bir bağlamada dəftəri var idi. O dəftərin 4-də 1 hissəsini gündüzə, qalanının 3-də 1-in İlnuraya verdikdən sonra 18-i qaldı. 4-də 1-in verib, özünə qalıb hazır 4-də 3-ü. Deyir, qalanının 3-də 1-in verəndən sonra, 3-də 1-in də verilsə qalacaq özünə 3-də 2-si. 18 dəftər qaldı. 36. B bəndi. Bəsit sualdı. 18. Çəndə olan suyun 12-də 5 hissəsi istifadə olunduqdan sonra daha 49 litr suyun qaldığı göründü. 12-də 5-i istifadə olunubsa, deməli qalacaq 12-də 7-si. Qalan suda 49-dur. X bərabər 49 vuraq 7-də 12 olacaq 84. Əvvəlcə çəndə neçə litr su var idi? Getdi. 10. 9. Yolun 15-də 7 hissəsi təmir olunduqdan sonra 88 kilometr təmir olunmamış. 15-də 7-si təmir olunubsa qalıb 15-də 8-i təmir olunmamış 88-dir.
88 bırak, 8'de 15, 11 diyece 165. Yolun uzunluğu ne kadardı? 165 A bende. Geçek 20. suala. Abituriyentlerin gruplar üzere sənət vermeleri diagramla esasen 3. grupta bütün abituriyentlerin hansı hissəsidir? Çevre neçə dərəcədir? 360. Burada 100 var, 80 var, 60 var. Bu edir 240. Yerdə məcburən qaldı 120 dərəcə. Çevrədə axı bu. İndi bu görürük ki 3-cü qrup 120 dərəcə deyir. Bütün deyir ki bütün sənəd verənlərin çevrədə, yəni birinci hamısı nə qədər 360-dır. İxtisar gedib qalacaq 1/3 hissəsi. A bəndi. 21 bənzər sualdır. 22 bənzər sualdır. 23 bənzər sualdır. 24. Hansı ədədin 0,15 hissəsi 12,5-in 0,6 hissəsinə bərabərdir? Hansı ədəd dediyimiz x-dir? 0,15 hissəsi 12,5-in 0,6 hissəsinə bərabərdir. Çox rahat. Burada verildikdən sonra 2 dənə ədəd sildimsə, burada 1 dənəsi, buradan 1 dənəsi. Oldu belə. X vuraq 15 bərabər 125 vuraq 6-ya. 125-i 6-ya vuraq 15-ə böləcəm. 125-i 6-ya vuranda 750 eləyər. O da 50-dən filan eləyəcək də. Bəli. 50. 25 eynisidir. 26. 0,54 ədədinin 27-də bir hissəsinin üzərinə2,98 gəldikdə hansı ədəd alınır? Bunu ixtisar eləsəm gəlir burada 0, elə bil ki 2. Qalır 0,2. Yəni 0,02 plus 2,98. 6-6 yazar, görür nə qəşəy bir şey olacaq. 0, 9 bir yadda oldu. Bu da 0, 3. Yəni alınacaq 3, Y bəndi. 27 eynisidir. 28. Ambarda olan taxılın 11-də 3 hissəsi satdılar. Ambarda qalan taxıl bu qədərdir. 11-də 3-ünü satıblarsa qalıb 11-də 8-i. Qalan taxıl 64,8-dir. 8,1 x bərabərdir. 8,1 vuracağım. 11-i eləyəcək. 89,1. Əvvəl ambarda nə qədər taxıl var idi? 89,1 olacaq C bəndi. 29 da bunun. Yox, başqa sualdır. Görək elə. Deyir ki, 29-da 13-də 2 hissəsi torpağa bastırılmış dirəyin, deməli çöldə qalan hissəsi olur 13-də, təxmin eyni sualdır, 11, 5,5-dir. X bərabərdir, elə bil ki 5,5 11-ə bölüb 13-ə vuracağım. Bu eləyir 0,5, 0,5 ilə vursam 6,5 olacaq. 6,5, Y bəndi. 30. A ədədinin 5-də 2 hissəsi 270. A'nın 5-də 2 hissəsi 270. Buradan A bərabərdir. 270 vuraq 2-də 5. 135. 135-i də 5-ə vursam 675. B ədədinin 0,8 hissəsi 180. B bərabərdir. 180 bölək 0,8. 1800-i 8-ə bölsəm 225. Deyir ki, A böl B. 675 bölək 225. Üç.
31 eğmisidir. 32. 1 ədədi A ədədinin 5-də 3 hissəsi. C ədədi A ədədinin 4-də 1 hissəsi olarsa. Bax, burada A neçəyə bölündüyü göstərir. Məsələn, 5-ə. Burada A neçəyə bölündüyünü göstərir. 4-ə. Ya belə bir şey deyək. A'ya 5'e 4'e bölünen bir ədəd deyək. Tutaq ki 20 olsun. Afar birine koyaq. Burada olacaq. B beraber deyir. 20 vuraq 5'də 3, 4 edəcək 12. C beraber deyir. 20 vuraq 4'də 1 edəcək 5. İndi mənim misalda deyir ki B minus C, yəni 12 minus 5, B plus C'nin yuxarıda 7, aşağıda 17. Yəni C bəndi. Üç. 15 traktor tarlanın 6'da 5 hissəsini 4 saata şumlayır. 15 traktor işçidir. Sizə bir qəşəng qayda deyəcəm. Bundan sonra bu tip məsələlərin hamısını çox rahatlıqla işləyəcəksiniz. Tarlanın 6'da 5 hissəsinin görülən işdir. 15 traktor tarlanın 6'da 5 hissəsini 4 saata. Bu zamanda da saat. 4 saata. 9 belə traktor həmin tarlanın 4'də 3 hissəsini neçə saata görür? Yadda saxlayırsınız ki, 15 traktor tarlanın 6'da 5 hissəsidir. Bax, burada nə var? İş var. Tənasübdə məsələn, birinci tənasüb nəyinin arasındadır? İşçi ilə iş arasındadır. İkinci tənasüb işdən zaman. Yadda saxlayın ki, tənasübdə əgər iş varsa düz mütənasib, bax düz mütənasiblər bu formada vurulur. İş varsa, iş varsa belə vurulacaq. İş yoxdursa tərs olacaq. Tərslər də qarşı-qarşıya vurulur. Hər zaman müəllim belədir? Bəli, hər zaman belədir. Baxın, birinci işçi ilə işdir. İş varmı? Bəli, o zaman düz mütənasibdir, çarpaz. İkinci işlə zamandır. Varmı? İş var. O zaman düz mütənasibdir. Yazıram, bax. 9 vuraq. Gör, 9-dan hara getdik? 6-da 5-ə. Oradan hara gəldik? X-a. Sonra 15 vuraq 4-də 3 vuraq 4. 4-də ixtisar getdi. Bu edir 45 bölək 6 vuraq x bərabər 45-ə. X bərabər 45 vuraq 45-də 6. Cavab olacaq 6. Yəni A bəndi. Bax belə də rahat olur. Qatar 2 stansiya arasında məsafənin 15-dən 7 hissəsini getdikdən sonra bax 15-də 7-sini gedib. Yolun ortasına çatmaq üçün 3 kilometrdə gedəcək. 3 kilometr getsə olacaq 2-də 1 x. Məlim, niyə 2-də 1 yazdınız? 2-də 1 çünki yolun 3-də getsə yolun yarısına çatacaq deməkdə bu. İndi buradan yazıram. 2-də 1 x çıxaq 15-də 7 x bərabərdir 3-ə. Ortaq məxrəc 2 ilə 15-ə eləyir 30. 30'u 2'ye bölende 15 x minus 30'u 15'e bölende 2, 2 7'im olacak 14 x beraber 3'e. 30'da 1 x beraber 3'e, x beraber 90'a. Mesafe ne kadar olacak? 90. Yox, mənə ne deyir bu 34'de? Hadi yine bunu soruşta, stansiya mesafeni. 35'de bunun eynisidir. 36. Qablaşdırılmış malın qiyməti 85. Yəni qabla malın qiyməti birlikdə 85-dir. Qabın qiymətinin malın qiymətinə nisbətin 2/15 verir. Gəl buna 2x deyək, buna 15x. Qab olsun 2x, 15x 85. 17x 85, x bərabər 5. Malın qiyməti deyək. Mal 15x olduğu üçün 15 vuraq 5 olacaq 75. Bu da bənzər sualdır. İki binada, birinci binaydan ikinci binada deyir, 33 mənzil var. Birinci binada mənzillərin sayı, ikinci binadakı mənzillərin sayının nisbəti 3/8.
3x 8x olsun. Yazar yerine 3x plus 8x beraber de 33. 11x 33. X oldu 3. İkinci binada x'in yerine 3 koysam 3 8'im olacak. 24. Keçer 38'e. 36 kilogram armut satıldığı məlumdursa, neçə kilogram üzüm satılıb? 9'da 4 toplayaq. Görə cəmləq 9'da 2, 9'da 2. Bu edir 9'da 8 müxtəlif meyvələr. Yerdə qaldı neçə? 9'dan 1'i. Ümumi meyvənin 36'nın 9'dan 1'i üzümdür. Edir 4 kilogram. Deməli, üzüm neçə kilogram olacaq? Burada mən nə hiss edir ki? Deyir ki, armut satıldığı məlumdursa, yox, 36 armut deyir, ümumi 36 deyir, düz yazmış. Bu ölçmək de ki, düzdür. Armut hansıdır? Armut budur, 9'da 2. 9'da 2, x armutdur da, bərabərdir 36'ya. X bərabərdir 36 vuraq, 2'də 9, 18. Bu da eləyəcək, 18 vuraq 9, 18 9'da vuraq da eləyəcək, 162 filan eləyəcək. 18 vuraq 9. 162. Ümumi deməli 162 imiş. Üzümü soruşur. Üzüm x-in hansı hissəsidir? Yəni 162-nin 9'da 1 hissəsidir. Bu da eləyəcək 18. 22 eynisi. 39 eynisidir. Nələ 40 falan da eynisidir. Amma 40'a baxacağım. Görək 40'da nə deyir? 5 gün ərzində satılan malın miqdarının gündəlik diagramı verilib. Diagramı verilib. Mənə deyir ki, 4-cü gün 18 ədəd mal satılıbsa, 5-ci gün neçə ədəd mal satılıb? Deməli, indi burada yenə toplayaq. 11-də 3, 11-də 3, 11-də 2, 11-də 1. Bu eləyir 11-də 6, 8, 9. 11-də 9. Yerdə qaldı 11-də 2. 4-cü gün budur da. 10x vurar 11-də 3. Bərabərdir 18 ədədi mal satılıbsa. 5-ci gün sonra. X-i tapaq burada. 66. Cəmi 66-dır. 5-ci gün soruşur. 5-ci gün bərabərdir 66-nın 11-də 2-sidir. Cavab olacaq 12. 41 də buna bənzər sualdır. 40. Bunlar hamısı eyni sualdır. 44. Sinifdəki oğlanların sayı, oğlan, sinifin bütün şagirdlərin sayının 4'te 1'indən çox, sinifin sayı bilmirəm x'dir. Oğlanlar deyir, sinifin 4'te 1'indən çox, 3'te 1'indən azdır deyir. Deyir, sinifdə ən az neçə oğlan var? Bax, belə bir şey deyim sizə. Tutaq ki, x 3'e 4'e bölünən ədəddə görür ki, ən az neçə olar? Məlum 12. Ki 12'ni qoyaq. 4'te 1 vuraq 12, kiçikdir oğlanlar, kiçikdir 3'te 1 vuraq 12. 4, burada qaldı 3. 3, kiçikdir oğlan, kiçikdir 4. 3'dən 4'ün arasında neçə ədəd var? Mənim yoxdur axı. O zaman deməli belə çıxır ki, oğlanların sayı 12 yox. 3'ə 4'ə bölünən növbəti ədəd 24'dür. Gəl 24'ü qoyaq. 4'də 1 vuraq 24, kiçikdir oğlan, kiçikdir 3'də 1 vuraq 24'dən. 6 kiçikdir oğlan, kiçikdir 8. 6 ilə 8 arasında neçə ola bilər? 7. Deməli belə çıxır ki, oğlanların sayı ən az neçə olacaq? 7. Bu da 2-ci 3-cü bölməklə 4-cü bölməklə bütün suallarının bir-bir izahidir. Sağ olun, salamat qalın. Növbəti dərsdə davamı gələcək.